Murad, sən qardaşın Turalın hara getdiyini bilmirdin? Bəli. Qardaşın Turalın hara getdiyini, hansı cərəyana qoşulduğunu bilmirdin? Bilirdim, hər şeydən xəbərim var. Prosto bu sözümə etdiklər necə deyəcəkdim? Orada elmədə sizi yıxatdaydım hal-hazırda. Bir saniyə, bir dəqiqə. Bir dəqiqə, necə? Deməli, hər şeydən xəbərim var idi. Başda gəldiyində xəbərim vardı. Prosto inanılığım yox idi. İnamın yox idi. Deməli, Ayşənin dediyi ilk sözlərdən biri təsdiqini tapdı. Muradın hər şeydən xəbəri olub. Ayşənin hamilə olduğunu, bir dəqiqə sakit, Ayşənin hamilə olduğunu bilirdin? Bəli, bilirdim. Anana niyə demirdin? O qızın, nə deyim anam, anama deyim ki, şey dedi, oğlan ölüb. O mənim kim olsa, o sözü. Oğlanın ölüm xəbərini yox. Oğlunun yaşadığı bir qadın var idi, o qadın hamilədir. Ayşənin nömrəsi mənim telefonumdan yazışmalar zaten necə silindi, mən heç onu özüm bilmirəm. Ayşəni zaten axtardım, mən tapamadım onlar. Nə Ayşə yazdılar, nə bir şey. Siz Ayşənin hamilə olduğunu bilirsiniz, Ayşən sizə zəng etmişdi. Bir dəqiqə, Murad. Ayşən sənə zəng eləyib, nə dedi? Yox, zəng eləmədim, mən Ayşəni tapmışdım. Tapmışdın, aha, davam edin. Tapmışdım, o mənə yazdım, bütün hamısını dedi belə-belə, qardaşın rəhməti gedib, hamısını belə, mənim inamım olmadı. Aha. İnanmadım hələ. Aha, sonra? Sonra bir müddət sonra yazıb, Ayşənin telefonu nömrəsi, yazışmalar imzadım, mənim telefonumla necə silindi, mən onu bilmədim. Ayşən, qardaş, bir dəqiq, Ayşən hamilə olduğunu dedi. Bəli, dedi. Sonradan uşağının bir oğlu olduğunu da deyib, düzdür? Bəli, bəli, deyib. Yaxşı, niyə gedib anana demədin ki, qardaşımın bir oğlu var, istəyirsən gətirim, sənlə görüşdürüm? Demirəm, Ayşənin... Bəlkə o qadının sizin köməyinizə ehtiyacı var idi. Bəlkə onun balasının sizin köməyinizə ehtiyacı var idi. Özün gedib gizlin tapardın, anana deməzdin, bir əmin kimi gedərdin o uşağa aydan aya pul verərdin, yardım edərdin, tamam anana deyə bilmədin, tamam anandan gizlətdin bunları, normal, mən anladım, amma o qadının yanına gedə bilərdin, onu tapa bilərdin, ona pul, bir saniyə bunun səsini alın. Qardaşının yadigarıdır da. Qardaşının yadigarıdır, nə danışırsan sən? Qardaşını sevən onun evladını da sevməlidir də. Mikrofon, ay xanım. 17 yaşında o nə bilsin ki, onun qardaşı ya evlənib, yanım. 17 yaşında uşaq evlənə. Ay xanım, eşitmədik. Eşitdim. Eşitdim indi. Biz də deyirik ki, qardaşının bir yadigarı var. Necə onu ged vaxtarmadın? Görmüsən, deyir ki, silindi mesajların hamısı nömrəsi, sonra tapa bilmədi. İndi də mənətərə Ayşəni haradan tapmışdı, nömrəsi yox idi. Gedib yenə də eyni yerdən tapa bilərdi. Elnurə xanım, sübut eləyə, nəyi sübut eləməyə çalışırsa, mən başa düşmürəm sən mənə. Elnurə xanım, bir dəqiqə, nə deyirsiniz? Yox, deyir ki, sübut eləyə, sübut nəyi sübut eləməyə çalışırsa. Deyirdi ki, Murad heç nə bilmir, and içərəm. Deyirdim, bilirəm. Anıya deməyən sözü Murad bizə deyib, mən də indi deyib, mən də indi eşitdim. Biraz öncə Tamaşa xanım Qurandan danışırdı, siz Qurana əl basırdınız. Ay, xoşqədəm xanım, mən deyirəm ki... Murad özü söylədi bunu. Ay, xoşqədəm xanım, Murad deyib biz bilmişik, indi sizin yanınızda o deyir, biz də indi eşidirik.